aman bu gündən etibarən dövlət imtahan mərkəzinin keçirmiş olduqları sınaqların həllərini şəxsi YouTube kanalımızda yerləşdirəcək. İ sınağımız 29 aprel 2018-ci il 1-ci qrup üzrə keçirilən sınaqdır. Sizdən xahişim bu videolar haqqında məlumat əldə etməyiniz üçün kanalıma abunə olub videoları bəyənməlisiz və mənə dəstək olasınız. 1-ci sual 51-ci 51-ci suala baxaq ilk olaraq. Bilirik ki KH ilə bir kəmiyyət var məhlullar bölməsində. KH elə bil ki maddənin suda hansı səviyyədə həll olmasını xarakterizə edən bir kəmiyyətdir. Yəni əgər KH-ın qiyməti yüksəkdirsə, deməli maddə suda yaxşı həll olur. Və görürük ki qrafikdən təzyiq artaranda X maddəsinin KH-ı artır. Və ümumiyyətlə məhlullar bölməsində təzyiq Yalnız və yalnız qazların suda həll olmasına təsir göstərir və təzyiqi artırdıqda qazların suda həll olması artır. Və buradan belə nəticə çıxır ki, əgər təzyiq artanda qazların suda həll olması artırsa, onda demək burada X maddəsi qazdır. Və qaz üçün nə doğru deyil? X-in həll olması təzyiqdən asılı deyil. Qrafikdə gördür ki, X-in həll olması təzyiqdən asılıdır. Ona görə bir səhvdir. Onda biz bir-birini götürürük, çünki doğru olmayanları istəyir. Bunlar əlavə, bir də deyir ki, x qazdır. Onda 2 doğrudur. Ona görə biz 2-ni götürə bilmərik. 3-də deyir ki, x-in həll olması temperatordan asılıdır. Bəli, qazların həll olması temperatordan və təzyiqdən asılı olur. Təzqiqlıq artanda qazların həll olması artır, amma temperaturu artıranda qazların həll olması azalır. Yəni 3 də doğrudur. 4x bəht maddəti yox. Biz yenicə təfslik ki, x qaz halındadır. Ona görə biz 1 və 4-ü götürürük. Deməli cavabımız olur D variantı. 52-ci suala keçirik. 52-ci sualda deyir ki, molekulunda n-1 sayda karbon atomu olan alkadienlə ümumi formulunu hesablayın. Momentə biz kimya dərsliyində alkadienlərin formulunun CnH2n-2 olduğunu qəbul edirik. Əslində bu bir şərti yazılışdır. Yəni biz burada CnHn-2-də yaza bilərik, CxH2x-2-də yaza bilərik. Burada yəni əsas məsələ odur ki, onu bilək ki, alkadienlərdə karbon atomlarının e, hidrogen atomlarının sayı karbon atomlarının sayının 2 mislindən 2 vahid kiçikdir. Yəni əsas məqsəd budur. Əgər mən burada gətirib karbon atomlarının sayına n - 1 qoyasa olsam, onda hidrogen atomlarının sayı karbon atomlarının 2 mislindən 2 vahidəsi olduğuna görə bu formaya düşəcək. Biz də onu daha sadə formada yazasa olsaq, CnH C - 1 H2N-2-2 o deyir C_n-1 H2N-4. Deməli cavab olur B variantı. Sonra 53-cü suala keçirik. 53-cü sualda deyir duz alınmayan sxemi göstərin. Ümumiyyətlə burada verilmiş olan NH2 CH2COOH birləşməsinə Amin turşuları deyilir. Amin turşularının belə bir xarakterik xüsusiyyəti var ki, onlar həm əsası xassəli, xassə göstərə bilirlər, həm turşu xassəsi göstərə bilirlər. Həmin bu amin turşularının tərkibində olan COH qrupu hesabına onlar turşu xassəsi, NH2 qrupu hesabına onlar əsası xassə göstərirlər. Əgər, əgər mən amin turşunun üzərinə amin turşunun üzərinə Na triumu gələsi olsam, na triumu gələsi olsam, na trium bunun COH hissəsi ilə reaksiya girəcək, alınacaq NH2CH2COO Na trium. Bu deməli turşu hissildən burda metal e, hidrogenə vəzrlədiyindən görə məsələn adi bildiyimiz natrium üstəgəl h xlor alınır natrium xlor üstəgəl hidrogen yəni turşuda e, hidrogeni kimi metal əvəz edəni biz ona duz deyəcəyik burada da yəni turşu hissəsindəki hidrogeni metal əvəz edədir demək bu duz olur ondan sonra əgər yox burada burada 53-cü sualda e, biz e, natrium xlor gələsı olsaq, natrium xlor gələsı olsaq, natrium xlor gələndə də yenə ə, bu turşu vermiş olan turşu ə, bunu çıxarda bilmiriz. Bundan zəif olduğuna görə bunun içindən hidrogen çıxarda bilməyəcək. Ə, məsələn, ə, belə deyim, natrium xlorun üzərinə ki, məsələn, H2CO3, Ca3(PO4) H2 kimi turşu turşular gələndə hco3 qrupu burdan h xloru çıxarda bilmədi zəif turşu olduğuna görə bu bundan nisbətən zəif olduğuna görə bunu çıxarda bilməyəcək. Ona görə də burada 3-cü variantda natrium xlorla qarşılıqlı təsirdə olarkən elə bil ki duzun alınması mümkün olmayacaq, yalnız birdə mümkündür. Əgər biz 2-ci bəndə də baxsaq, 2-ci bənddə də əgər nh2 ch2coh birləşməsinin üzərinə C2H5OH-ı gəlsək, o zaman OH-dan OH qrupu C2H5OH-dan H qrupu çıxacaq. Bu zaman bir molekulu ayrılacaq. Yerdə qalan hissələr bir-birinə bitişəcək. Alınacaq NH2CH2COOC2H5. Bu tip birləşməyə isə mürəkkəb efirr deyilir. Yəni bu da mürəkkəb efir olduğundan bu da duz sayılmayacaq. Ona görə də bizdə duzun alındığı bənd yalnız 1dir, alınmadığı bənd isə 2-dən 3dür. Deməli alınmadığını soruşduğuna görə bizdə cavab B variantı oldu. 54-cü suala keçirik. Hansı reaksiya vasitəsi ilə aldehitlərdən karbon turşusu alınır? Aldehid ümumiyyətlə sonunda COH qrup olan birləşmədir. Karbon turşusu isə sonunda COOH qrup olan birləşmədir. Burda R er, e, istərilən alkil radikalı ola bilər. Məsələn, C2H5 və ya hətta e, doymamış hansı bir üzvü karbohidrogen radikali ola bilər. Burda görürük ki, bu qrupdan bu qrupun fərqi təkcə burada olan oksigendir. Onda deməli bu maddənin üzərinə təkcə bir dənə oksigen gəlsəm, bu maddəni, yəni aldehidin üzərinə bir dənə oksigen gəlsəm karbon turşusu ola bilərik. Aldehidin üzərinə oksigen gələrək karbon turşunun alınması prosesinə isə oksidləşmə prosesi deyilir. Ona görə də 54-cü Solumsin zəvabı oksidləşmə, yəni B variantı olur. 55-ci sualımıza nəzər salaq. NH3 + O2 üçün bu reaksiyanı əmsallaşdırın və məhsulların əmsalları cəminin müəyyən edin. Bu reaksiyanın əmsallaşdırılmasına nəzər salaq. NH3 + O2 alınır N2 + su. Oksidləşmə-reduksiyaya əsasən balans tənliyini qursaq, azot -3-dən 0-a gəlib, oksigen 0-dan -2-yə gedib. 2 dənə azot, burada 2 olduğuna görə 2 azotun getdiyini qəbul edirik. -3 də 0-a gəlib. 2 dənə oksigen də 0-dan, oksigen -2-yə gəlib. Biri 3 elektron verib, ikisi 6 elektron verib. Biri 2 elektron alıb, ikisi 4 elektron alıb. 6 4 ixtisar gedər. 3 2 tərsinə çevirərik, 2 3. 2-ni azotun qabına yazırıq buraya buraya da 4 yazası oluruq. 3ü oksigenin sərbəst oksigen qalanına yazırıq. Onda 3 də 2 6. Öyburaya da 6 yazası olulur və əmsal düzəldim. Bizdən də ümumi əms əmsallaşdırma məhsulların əmsallarıdır. Məhsulların əmsalları cəmini istəyir. Məhsullardan azotun əmsalı 2, suyun də əmsalı 6-dır. Ona görə də 2 + 6 eldir ümumi əmsallar 8. Cavab A variantı. Bundan sonra gəlir 56-cı sual. Hansı birləşmədə karbon atomunun valent imkanlarına uyğun deyil? Burada karbon atomunun valent imkanına uyğun deyil ifadəsi əslində, yəni belə bir birləşmənin mövcudatlığı mümkün deyil mənasındadır. Məsələn, bax E variantındakı birləşmə mümkün deyil ki, belə bir birləşmə olsun. Məsələn, butin yazısı olsa 1 2 3 4 karbon çəkməli. Butin 1 yazılıqsa deməli 3k rabitə birinci karbona düşür. Onda bunun da forması bu şəkildə olur. Yəni butin 1-in yazılış forması. Bu isə bizə deyir ki, 2-metil butin 1. Bax burada ortadaşı karbona baxırıq. Bunun 3k rabitəsi 3 qolu burada sərf olunub, 1 qolu burada sərf olunub və üzvi kimiyada bir karbonun maksimum 4 qolu ola bilər. Artıq onun 5-ci qolunun olması mümkün deyil, deyil? 2 metr butin 1 bir dəyə birbiri ilə birbiri cəşmənin mümkün mövcudatdığı mümkün deyil. Yəni valentlik qanununa tərs gedir. Ona görə də burada 56-dır cavab olur E variantı. 57-yə baxırıq. Reaksiya məhsulunun çıxma 50% isə 4 mol azotdan neçə mol amoniak almaq olar? Həm bu reaksiya tənliyində göründüyü kimi normalda 1 mol azotdan 2 mol amoniak almaq olur. Yəni 1-dən 2 alır. Onda 4 mol amoniak, azotdan x mol amoniak almaq olar. Onda burada x elə 8 mol. Yəni normalda 4 mol azotdan 8 mol amoniak almaq olur. Amma bu deyir ki, 50% çıxımla. Onda əgər 4 mol azotdan 8 mol amoniakı 100% çıxımla almaq olur. Əgər prosesi 50% çıxımla aparsan, yəni ə, azotun 50%-i amoniaka çevriləsi olsa, ə, 4 mol amoniakdan cəm e, cəm 4 e, 4 mol azotdan cəm 4 m e, başlayıb. 4 mol azotdan cəm 4 mol amoniya qalmaq olar. Yəni çünki 80 50 faizincəsi tapırıq, qutadı getdi. 4 mol amoniya qalma olar, cavab A variantı. 58-ə baxırıq. 4 valentli metalın 4 valentli X elementinin oksidinin formula müəyyən edib. Oksigen hər zaman 2 valentli olur. Oksidlərdə, oksidlərdə həmişə 2 valentdir. Oksigen 2 valentlidir. Əgər bu da 4 valentlidirsə, bunun üzərinə yazırıq 4 valentdir. Onda bunun oksidin formulunu tərtib edərkən bunun başındakı rəqəmi bunun ayağına, bunun başındakı rəqəmi bunun ayağına yazırıq. Əgər ixtisar gedirsə, ixtisar aparırıq. Hər ikisini 2-yə getsək ixtisar, qalan XO2. Demək, birləşmənin formulu XO2-dir. Bu deldir C variantı. Sörmüş əhəngin formulunu tərtib edirik. 3 dənə maddə var. Bunlardan biri kalsium C olur. Buna deyirlər əhəng daşı. Kalsium O buna deyirlər fönməmiş əhəng. Kalsium O-nun üzərinə su əlavə edəndə alınır kalsium OH 2 dəfə. Buna deyilir fönmüş əhəng. Bunları qarışdırmamaq lazımdır. Cavab eldir C variant. Qeyri simmetrik sadə efiri göstərir. Bunun hasan bir yolu var on deyim. Ümumiyyətlə baxasaq 2 cür efir var. Sadə efir, mürəkkəb efir. Amrik çəbi efirləri də adlandırarkən belə adlandırırlar. Metil ə, metil asetat, etil asetat və ya da asetat turşusunun metil efiri, asetat turşusunun metil efiri. Yəni ya efir sözü işlənmir, ya da falan turşunun falan efiri, yəni belə adlandırırlar. Amma sadə efirlər adlandırarkən birbaşa efir sözü iki dənə radikal adı deyirlər, efir sözü deyirlər. Ya deyirlər metil etil efiri ya dillər dimetil efiri ya dillər dietil efiri. Ona görə də burada e, ya a variantıdır, ya d variantıdır, ya e variantıdır. Burada çünki radikallardan söhbət gedir. Prosto burada qeyri simmetrik dediyinə görə biz d variantını götürürük. Çünki e, efir, sadə efirdə arada bir dənə oksigen olur, iki tərəfdə də radikal olur. Əgər bu iki tərəfi də metil olsa, yəni dimetil efir olsa, bu simmetrik olur əcəl yox, ortada oksigen olsa, bir tərəfdə metil olsa, bir tərəfdə buların dediyi kimi izopropil radikali olsa, ə, izopropil radikali olsa, bu olacaq metil izopropil efiri, yəni bax bu olacaq ə, qeyri simmetrik efir. Yəni burada simmetrikdən söhbət gedə bilməz. Ona görə də cavab olur D variantı sora gəlir 61-ci sual X Y və Z halogendir X-ın adi şəraitdə maye halında olduğunu bilərək ə, doğru olan reaksiyaları müəyyən edin. Əgər X maye halındadırsa, deməli bu ə, belə desək ə, bromdur. Bromdur. Onda bromu çıxardan Y maddəsi vəziyyət maddəsi ya biri ya xlorddur ya biri flordur. Prosto Z də qayıdı sorudan Y-ni çıxartdığına görə Z 100% flordur, ən gücdür, hamsını çıxardı. Y xlordur, X bromdur. Deməli X maddəsi oldu brom, Y maddəsi oldu xlor, Z maddəsi oldu flor. Burə kimi çox gözəl. Bundan sonra baxaq görək nə yazılıb. Z maddəsi su ilə reaksiyaya girəndə H2O oksigen alınır. Z maddəsi oldu flor. Bəli, floru əgər biz su ilə reaksiyaya salarsaq olsaq, alınır HF + O2. Yəni flor oksigenlə burda sıxışdırıb çıxardır. Ə, y maddəsi halogen olursa olsun, 2 səhvdir, çünki heç bir halogen oksigenlə reaksiyaya girmir. 3-cüdə y maddəsi bizdə xlor idi. Bəli, xlor adi dəmirlə reaksiya girəndə dəmir 3 valentdə olduğuna görə ferrum xlorid tipli birləşməmənə gəlir. Deməli doğru cavab 1 3-dür, cavab B variantı. 62-ci suala baxırıq. 62-ci sualda deyir ki, reaksiya 80 dərəcə temperaturda 90 saniyəyə başa çatır. Bizim belə bir düsturumuz var. Bu saniyəyə bağlı düsturdur t a 1 / t 2 = gamma ^ (t 2 - t 1) / 10. Bu düstur kimyəvi reaksiyanın sürəti kimyəvi tarazlıq bölməsində reaksiyanın sürətinə təsir edən amillərdədir. Ə, bur burada verilən düsturun ifadələrcə yerinə yazırıq, düzəlir. Deməli t 1 80 dərəcədir, birinci temperatur. Bu zaman tabir zamanı bildirir. t 1 proses 90 saniyəyə baş verir. Deməli T2-imiz 100 dərəcədir, ikinci temperaturumuz 100 dərəcədir. Deyir ikinci temperaturda neçə saniyəyə başa çatdığını tap. Tau kimi sualdır. Temperatur əmsalımız qammamız da 3dür. Əgər bunu yerinə qoyasaq, deməli 90 bölək x bərabərdir 3-dür. T2 - T1 o, o, o deyir 20. 20-ni ona böləsəm 2.3-dür. Bu deyir 9. Deməli 9x=90-a, x da bərabərdir 10-a. Deməli ikinci zamanımız 10-a bərabərdir. Yəni cavab verir B variantı. 63-də ortofosfat turşusu. Ortofosfat turşusu H3PO4-dür. Fosfit turşusu H3PO3-dür, metafosfat turşusu HPO3-dür. Yəni cavab A variantı eləyir. 64-cü sualda bizə deyir ki, yanmayan -yan maddəni müəyyən edin. Yan yanmayan maddə sözü ə, gəldisə 4 dənə maddə görmüşəm 1-ci qrupda. Bunları verirlər. Ya CO2 karbon qazı, ya silisium O2 qum, ya H2O su ya da gil. Bu 4 dənə maddənizə soruşurlar. Burada da silisium O2 yanmır, qum yanmır. Ona görə də C variantını seçirik. 65-ci sualda deyir: "Chrom O, kromik ox, kromot istiqamətini nə artırır?" Yadda saxlayırıq. Bir elementin bir metal 3 dənə turşu əmələ gətirirsə, turşu oksid əmələ gətirir. E, üzr istəyirəm, 3 dənə oksid əmələ gətirirsə. O oksidlərdən kiçiyi əsası olur, ortası amfotər olur, böyüyü də ya turşu olur, ya qarışıq olur. Məsələn, dəmirdə qarışıq oksiddir. Amma aşağıdan yuxarıya doğru getdikcə turşuluq artır. Yəni xromun oksidləşmə dərəcəsi artır budursa, əsası Əsas xassəsi artır, sərtdir. 2 getdi, turşuluq xassəsi artdı, düzdür. 3 düzdür. 2 sərtdir. Xromun oksidləşmə dərəcəsinə baxarsansa, burada -2, +2-dir. Burada -2, 2, 3 də -2, e, -6. Onda bura da olmalıdı +3, 2-də +6. Demə müsbət 2, müsbət 6, burada da müsbət 6. Yəni üzr istəyirəm. Müsbət 2, müsbət 3, müsbət 3, müsbət 6. Onda demə xromun oksidləşmə dərəcəsi artır, düzdür? Bir də turşuluq artır, düzdür? Bu da səhfləri soruşduqdan görə demə 2-nə 4-ü seçəcəyik, cavab verir D variantı. 66-cı suala nəzər salaq. 66-cı sualda deyir ki, qatı nitrat turşusunun kükürdə reaksiya məhsulunda mol sayının zamandan asılıq qrafikinə əsasən nə doğrudur? Qatı sulfat turşusunun ağardıc kükürdən reaksiyasına aparasa olsaq, bu reaksiya bu şəkildədir. A e, qatı e, nitrat turşusunun kükürdə reaksiyası alınır H2SO4 bir də ə, NO2 Bir də sualınır və burada baxsaqsa, qatı nitratun kükürdlə reaksiyası zamanı ən çox alınan maddə NO2-dir. Burada x ən çox alınan maddədir. Burada x-ə su verib? Yox. X ən çox alınan maddə deyil. Y NO2 veribdi. Y ortada alınır? Yox, ən çox alınan maddəmiz NO2-dir. O da düzdür. Z-ə sulfat turşusu verib. Ən mol qaz mol miqdarında alınan. Bəli, Z sulfat turşudur. Deməli Yalnız 3-ü doğru verirlər. Hansı oksidlər adi şəraitdə bərk aldadır? Yadda saxlayırıq, bütün metaloksidlər adi şəraitdə bərk aldadır. Bir də qeyr-metaloksidlərindən ən çox P2O5-dən C12-ni soruşurlar da, yəni ən çox düşür metaloksidləri, bir də qeyr-metalolardan P2O5, P2O5 və misin oksidi. Nə üçün qatı sulfat turşularından su tökdükdə durulaşdırmaq olmaz? Bu ə, qızma nəticəsində ətrafa turşu saçma təhlükəsinin olması ilə əlaqəlidir çünki qatı sulfat turşusu üzərinə su tökəndə qatı sulfat turşusu o suyu, can, suyu canına çəkir və güclü şəkildə qızma baş verir və bu zaman eləbi ki turşu ətrafı sıxır. Ona görə də turşunu soyun üzərinə az az olmaqdan əlavə etmək məsləhətdir. 69. Polimerləşə bilən maddələri müəyyən edin. Polimerləşmə ikiqat rabitənin açılması hesabına iri molekullu birləşmənin əmələ gəlməsidir. Burda polimerləşə bilən maddə E variantıdır. Metil metakrilat, xlorpren və divinil. Çünki metil metakrilat, xlorpren və divinilin hər birinin tərkibində ikiqat rabitə mövcuddur. 70-ci sual. 16 qram misin oksigenlə reaksiyasından neçə qram mis oksid alınar? Mis oksigenlə reaksiyaya girəndə mis oksid əmələ gəlir. Bu zaman buruya 2, buruya 2 yazsaq əmsal düzəlir. 16 qram misdən deyir nə qədər mis oksid alınar? Misin ayırı 64-dür. 128 qram misdən e, bu da CuMoO 80-dir. 160 qram CuMoO alınırsa 16 qramından 16 qramından x qram alınır. Əgər burada biz hesablama aparatı olsaq e, görərik ki 20 düşür. Bu da cavab eləyir. C variantı. Burada belə bir reaksiya verilib. Yadda saxlayırıq, spirt 140 dərəcədən aşağı temperaturda qızdırıldıqda sadə efirə çevrilir. Yəni 2 mol CH3OH-dan bir dənə sadə efir, bir də 1 molekul su alınır. Sadə efir dəyərini burada alınacaq. Sadə efir CH3OCH3 CH3 sadə efir edir. Bu sadə efir alınır. Ə e, burda sadə e, deməli siniflər arası izomer etil spirtidir. Bəli CH3OH CH3 əgər etil spirtinin də formulunu yazsaq görərik ki CH2H5OH-dır. Tərkibində eyni sayda karbon, hidrogen və oksigen var. Deməli bu bunlar siniflər arası izomerdir. İzomer ümumiyyətlə tərkibində eyni sayda atom saxlayan hissəciklərdir də. Ə, deməli burada simmetrə arası izomer etil spirti düzdür, sadə sim metrik efirdir, düzdür? Simmetrik olması da aydındır. Çünki ortadan bir xətt çəkəsə olsa, hər iki tərəfə CH3 radikal düşəcək. Yəni güzgüdə sanki bir-birinin əksi olacaq. Ona görə də simmetrikdir. Amma mürəkkəb efir alınır ifadəsi səhvdir. Deməli 71-ci sualımız səhvdir. 72-ci sualda isə deyir ki, natrium sulfatın məhlulunun elektrolizi zamanı 56 litr oksigen alınır. Bu zaman neçə qram su parçalanır? Natrium sulfatın suda məhlulunun elektrolizi ilə baxsaq görərik ki, katodda hidrogen, anodda oksigen alınır. Bir növ natrium sulfatın suda məhlulunun elektrolizi sadə formada elə suyun parçalanmasına bənzəyir. Çünki elə bil duzun özü iştirak etmir, elə katodda da sudakı hidrogen gedir, anodda da sudakı oksigen gedir deyən elə bil ki, suyun parçalanması prosesi baş verir sanki orada. Ə e, bu zaman e, 23.4 litr normalda 2 mol su parçalanır, 23.4 litr oksigen ayrılmalıdır. Bunda isə 56 litr ayrılıb. Deməli onda burada x mol su parçalanıb. Bu dəyər təqribən 2.5 mol. 2 e, e, yəni e, üzr istəyirəm e, x mol, x dəyəri adınasa 1.5 mol belə bir şey eləyir. E, burada da 5 mol x da e, yəni 90 qram eləyir. Yəni qramla soruş, e, soruşduğuma görə 90 qram. Yəni su parçalanıb ki, bu boydan qaz ayrılıb. Burada 23-cü sualda deyir ki, X 23-cü elementin p elektronları sayı d elektronlarının sayından neçə dəfə çoxdur. Əgər biz 23-cü elementin elektron konfiqurasiyasını yazsaq, görərik ki, 23-cü elementdə 2p-də 6 elektron, 3p-də 6 elektron. Ümumilikdə p yarım səviyyəsində 12 elektron mövcuddur. d yarım səviyyəsində isə 3 elektron var. Onda 12-ni 3-ə bölsək 4 düşər. Deməli, bu elementin ümumi p-arım səviəsindəki elektronların sayı də yarım səviəsindəki elektronların sayından 4 dəfə çoxdur. 74-cü suala baxırıq. Hansı reaksiya mümkün deyil? 1-ci reaksiya mümkün deyil. Nə üçün? Çünki CH4 alkandır. Yəni doymuş karbohidrogendir. Doymuş karbohidrogenlərdə turşulardan hidrogenlə zəbtən reaksiya girmir. Çünki artıq doyub. İkinci reaksiya mümkündür, çünki bu adi yanma reaksiyasıdır. C3H6 yananda CO2 birdə su alınır. Üçüncü reaksiyada mümkün deyil, çünki yenə bu metandır, doymuşdur və ona görə də nəyisə şey bu maddədən reaksiya girə bilmir. Çünki bu tək nikl ətrafı olan maddələrdən reaksiya girir, kalim permanganat məhlulu. 4-cü reaksiyada doğru deyil, çünki C3H8 alkandır və özünə hidrogen birləşdirə bilməz. 5-ci reaksiya doğrudur, çünki bu birləşmə reaksiyası deyil, əvəz etmədir. H-nə olanda əvəz etmə nəzərdə tutulur. Burada CH4, e, C4H9 xlor bir də HCl əmələ gələ bilər. 75-ci sual. Deyir uyğunluğunu müəyyən edin. 3 dənə reaksiya verir. Ə, ə birinci görətinə deyil karbon dioksid alınır. Karbon dioksidin alındığı reaksiya 3-cü reaksiyadır. Çünki maqnezium CO3 üzərinə Cr2O3 gəlsə, Cr2O3 maqnezium CO3-ü çıxardacaq. Çünki oksidlərdə belə bir qayda var. Bərk halda olan oksid mayə, mayə halda olan oksid qazı çıxarda bilər. Bu bərk haldadır, CO2 qaz halındadır. Ona görə də Cr2O3 CO2-ni çıxarda bilər. Alınır maqnezium Cr2O3 və də CO2. Deməli 3-ə a uyğun gəlir. 2-ci b bəndinə baxaq. Karbon monoksid alınır. Karbon monoksid alındığı reaksiya e, şey 1-ci də mümkündür. Çünki kaç oksidin üzərindən karbon qalan da alınır. Kalsium karbit + CO. E, kalsium karbid alınır. Yenə də o da 1-ə uyğun gəlir. Çünki dedik kalsium karbit ilə CO alınır. CaC2, yəni bir də CO. Oksigenli duz alınır. E, oksigenli duz alınır. E, Ə, bu elə, şeyə uyğun gəlir 3-ə çünki orada reaksiya gedəndə maqnezium xlüsümü oxalındı bir də CO qalındı o reaksiya getmir ikinci reaksiya xlüsümü ox CO2-ni çıxartdır amma CO2 xlüsümü oxu çıxartmır